arxa cəbhə, ön cəbhə hamısı birlikdə döyüş xəttində, təmas xəttində düşmənə qarşı kökləndiyi bir halda növbəti bir düşmənə yaraşan bir sürprizlə qarşılaşdıq. Gəncəyə raket atəşi asıldı. Oktyabr ayının 4-də ilk raket atəşi açılanda biz ondan cəmi bir neçə yüz metr aralıdaydıq. İlk satan şəxslərdən olmuşuq. Həmin vaxtı bizim də ön cəbhəyə bir səfərimiz var idi deyə səhər-səhər toplaşmışdıq bir yerə. Və bununla da əslində müharibənin bizdən ötürü, yəni arxa cəbhədən ötürü yeni bir mərhələsi başlanmış oldu. Arxa cəbhədə insanların psixoloji durumu, dağılan evlər, insanların zehnində yaranan suallar, istər-istəməz şəhər iqtisadiyyatına təsir edən vəziyyət, yəni bunlar hamısı yeni bir mərhələ idi. Ardarda olan raket zərbələrindən sonra biz tam cəsarətlə, qəti belə deyim, eyforiya uymadan, eyforik şəkildə yox, şəhər rəhbərliyinə müraciət elədik ki, bu raket zərbələrindən törənən, baş verən şəhərdəki bu dağıntıların yığışdırılmasında biz komanda kimi iştirak eləməyə tam hazırıq. Heç bir texnika istəmirik, geyim istəmirik, invertar istəmirik. Düzdür ki, şəhərdə bundan məşğul olan strukturlar var, amma ehtiyac olarsa, yəni istənilən sayda 100 olsun, 150 olsun, 200 olsun gəncin cəlb olunması və bu prosesdə iştirak. Çünki bir zərbədə bəzən bir prospekt sıradan çıxırdı, yollar tamam, belə deyək, şüşə qırıntıları olurdu. Bunların hamısının toplanması, yığışdırılması bu prosesdə iştirak eləmək üçün hazır idi. Bu emosional söz deyildi, emosiyadan deyilmiş söz deyildi. Bu bizim qərarımız idi ki, zərurət olarsa iştirak eləmək üçün tam formadaydı. Bu prosesə bir video müraciətlə də qoşulmuşduq. Bu video müraciətdə dostlarımızın, yaxınlarımızın Gəncə sakinlərini hə, çıxın, gəlin, evinizi tərk edin, gəlin bizim şəhərdə yaşayın çağırışları bizi bəzən büdürədə bilərdi, zəiflədə bilərdi. Dostlarımızdan, tanışlarımızdan bizi öz şəhərlərinə, öz evlərinə çağırmamalarını rizə elədik. Əlbəttə ki, biz bu acını duysaq da birbaşa yaşamadıq. Birbaşa çox ağır vəziyyətdə olan evlər dağılan insanlar idi. Ailə üzvlərini itirən insanlar idi. Onları nə ilə təsəlli eləyə bilərik? Heç bunu düşünmürəm ki, onları bizlə nəsə təsəlli eləyə bilərik. Amma çox sevindik ki, dövlətin onlara həssas yanaşması oldu. Özləri başqa yerdə, kirayədə yaşamaq qərarı vermiş insanlara xüsusi kirayə haqqı ödənildi, müəyyən yardımlar oldu. Onların hamısının adına bank hesabları açıldı, kartlar verildi. Biz də həmin insanların o qürurlarını incitməyək deyə, onları müəyyən mənada, belə deyək, utandırmayaq deyə birbaşa təmasa keçmədik. O kart hesabları bir qisminin, əlbəttə ki, bir qisminin kart hesablarını aldıq. Ora bizim özümüzün, bu cəbhəyə dəstək aksiyamızın ödənişləri oldu. Və belə bir məqamda qərarı aldıq və mənim ölkə ruhaniyyətinə bir çağırışım oldu ki, ölkə ruhaniyyətini Gəncə şəhərinə dəvət edirik. Gəlsinlər düşmənin törətmiş olduğu bu terror, cinayət hadisələrinin bu dağıntıları, o ailələri, o ağlayan uşaqları, bunları öz gözləri ilə görsünlər, yerində hiss eləsinlər, duysunlar və bunu gələcək nəsillər çatdırsınlar. Niyə ruhaniləri çağırdıq? Çünki ruhanilər
ölkənin hər zaman istər 20 yanvar faciəsində, Xocalı faciəsində, ağır günlərində xalqla yan-yana olublar. Ruhanilər davamlı şəkildə ölkənin çox böyük kəsiminə davamlı şəkildə müraciət edən insanlardır. Həm də onlar o danışıqlarınla, möcüzələrinlə, müraciətlərinlə yeni nəsli tərbiyələndirən, istiqamətləndirən bir şəxsiyyətlər, kimlikdirlər. Bu baxımdan onların birbaşa bu cinayəti yerində görmələrini belə deyək, məqsədə uyğun hesab elədik, dəvət elədik və çağırışımıza 50-dən çox ruhani cavab verdi, gəldilər, iştirak elədilər, biz onları qarşıladıq. O dağılmış, raket düşən, raket zərbəsi ilə dağıdılmış yerlərə onların səfərini təşkil elədik, fikirlərini öyrəndik, onların bir hissəsini mediada işıqlanmasına şərait yaratdıq. Allah rəhmət eləsin. Gəncə şəhidləri məxsusən bu binada, bu faciədə şəhid olan canlarımızın ruhunun istirahətinə rəhmənə dəlimən yəqraul Fatihə. Allah səlləm. Çox ürək yandırıcı və dərdli mənzərlərlə rastlaşdıq və bizim bu Gəncə səfərimiz əziz Gəncəlilərimizə tək deyilsiz, sizlərik inşallah və dərdimizə şərikik deməkdir. Bütün Azərbaycan xalqına səbir dilirik. Bu bircə Gəncəlilərin yox, bütün Azərbaycanın dərdidir. Hər hansı bir bölgədə belə bir faciə baş verirsə, bütün Azərbaycanlıların dərdidir. Allahdan səbir diləyirik. Puşkin Taciz romanından bir kupleti deyim. Orada erməniləri çox dırnaq arasında gözəl vəsf edir. Klassik şairimiz Puşkin deyir ki, Ty trus, ty rab, ty armenin. Yəni, sən qorxaqsan, sən qulsan, sən ermənisən. Allah sizin səbəbi, hamınızı sağ olsun. Əsgərlərimizin hamısı sağ olsun. Sağ olun. Sağ olun. Hərbi cinayət oldu, müharibə cinayət oldu və dinç əhaliyə qarşı dağıdıcı fəaliyyət həyata keçirtdi Ermənistan dövləti. Biz bu gün dağıntılarla deməli dağıntıları gördük və həqiqətən bu dəhşətli faciə müasir dünyanın güya insan hüquqları hayqıran dünyanın üzünə qara ləkədir. Görəsən, bu insan hüquqlarından dəm vuran dünya bu dəhşətli cinayətləri pisləyəcəkmi? Uşaqların xatirələri, uşaqların o məktəbli kitabçaları, onlara aid belə deyək, oyuncaqları gördük. Həqiqətən də düşünürəm ki, hər birimiz buranı ziyarət etməyimiz zəruridir. Həm Gəncəlilərə, Gəncə əhalisi ilə həmdərd olmaq, həmrəy olmaq belə deyək ki, zəruridir. Ona görə gəldik yaxından Gəncəlilərə öz dəstəyimizi bildirək və ruhani olaraq, ilahiyyatçı olaraq. Gəldik burada, hadisə yerini gördük.
ermənilərin törətdiyi vəhşiliyi, o barbarlığı, yəni həqiqətən insanın ürəyi ağrıyır. Və inşallah ki, şanlı ordumuz bunun qisasını alacaq və Gəncə cəmaatının da rəşadəti, şücaəti və bu hadisədən təsirlənməməyə, yəni mənfi mənada təsirlənməməyə, xoş əhval ruhiyə, yəni bizdə də xoş əhval ruhiyə bağışladı. Və inşallah Allah Taalanın köməyi ilə bu erməni qəddarlığının, erməni təcavüzünün cavabını verəcək ordumuz. Mən valla, mən bura gələndə mən insanların əzmini gördüm. Yəni, insanlar sadə öz həyatlarına davam edirlər. Bu, silah sursatsız bir düşmənə daha böyük bir zərbədir. Bu hadisə həqiqətən çox, bunu deyək, biabırsı bir hadisədir. Nəyə görə çox şey, yəni, müharibə düzdür. İki var, tələfat var, ama müharibənin özündə qaydası var, qanunu var. Müharibədə döyüşçülərlə döyüşçülər birbirine qarşı vuruşurlar. Ama sivil xalqa hədəfə almaq vaxtı bir şeylik də çıxırsın. Bəli, biz də öz növbəmizdə özümüzə borc bildik ki, gəlib Gəncədə həlak olanların ev eşiğini orada hadisə yerində olaq, oranı ziyarət edək. Təbii ki, o hadisələri görəndə insan düşünür ki, bir insan, bir bəşər, bir Adəm evladı necə bu cinayəti törədə bilər. Amma bu da bəllidir ki, insan cinayət işlətdikcə o onun üçün adiləşir. Biz hər halda düzdür gecikmişik. Biz gərək lap ilk gündən Gəncəlilərin yanında olaydıq. Bilirsiniz, məsum körpələri, günahsız insanları qətlə yetirmək terrorizmin mahiyyətindən irəli gəlir. Terrorçunun öz çirkin məqsədlərinə çatmaq üçün görəcəyi iş günahsız insanları qətlə yetirməkdir. Bundan əlavə gələ bilməyib öz təəssüfünü, üzüntüsünü, kədərini çatdıran çox sayılı dostlar oldu, ruhanilər oldu, nə eləyə bilərik, necə yardım eləyək sualları ilə tez-tez bizə müraciət edən insanlar oldu. Hamısına təşəkkür edirik. Çox böyük bir dəstək gördük bu arada bütün ölkə cəmaatından. Amma gələnlərimiz özləri də, gələn qonaqlar özləri də etiraf elədilər ki, Bakıdan və yaxud da başqa bir yerlərdən, ölkənin başqa-başqa şəhər rayonlarından görüləndən daha böyük bir faciəymiş. Yəni, hadisə ilə yerində tanış olanda faciənin böyüklüyünü, düşmənin cinayət, alçaq cinayətinin fəsadlarının nə qədər böyük olduğunu yerində gördülər, duydular. İnanıram ki, o təsirlə elə bu faciənin, yəni həmin o təsirlənmə faciənin təbliğinə istiqamətlənəcəkdir. Bu müharibədə unutmayacağımız azlar əlbəttə ki, şəhidlərin qarşılanmasıdır. Bunlar hamısı ayrı-ayrılıqda bir tarixi hadisədir məndən ötürü. Ümumiyyətlə, onu deyim və tam fəxarətlə, cəsarətlə deyim ki, Gəncə şəhərinə gələn şəhidlərin demək olar ki, istisnasız olaraq hamısı bu şəhərin möminlərinin çiynində son mənzilə yol salıblar. Yəni, şəhər dindarları, dini camiyəsi, məscid əhli bu dəfin mərasimlərində böyük bir səfərbərlik nümayiş etdirdilər. Əslində, şəhadət mövzusu bu cəmiyyətdən ötürü illərlə
təlim kestikləri bir anlayışdır. Çünki bu şəhər İmam Hüseyn şəhəridir. Gəncə şəhərində keçirilən İmam Hüseyn əzadarlıqları dillər əzbəridir, dünyanın hər yerində bilinir. İllərlə o İmam Hüseynin işığı altında öyrəndikləri o şəhadət pərvərliyi, şəhadəti sevmək səbəb oldu ki, bu şəhər doğrudan da öz şəhidlərinə çox böyük önəm verdi. Şəxsən öz adımdan o dəfinlərin təşkilində, şəhidlərin dəfn olunması mərasimlərinin təşkilində iştirak edən hər bir insanı xüsusilə də davamlı şəkildə, sistemli şəkildə, kollektiv şəkildə bu dəfinlərdə iştirak edən möminlərin məscid əhlinin qarşısında baş əyirəm. Şəxsi həyatıma qədər və yaxud da ailə həyatıma qədər təsir edən tərəfi bizim şəhid Hacıraufun xəbərini almağımız idi. Bu bizi tamamən yıxdı, məhv elədi. Hacırauf bu şəhərdə ümumiyyətlə bütün növ dini tədbirlərin, sosial tədbirlərin, yəni o tədbirlər ki, inanclılar tərəfindən, məscid cəmaatı tərəfindən təşkil olunurdu. Onların təşkilatçılığında müstəsna xidmətləri olmuş bir qardaş idi. Məsələn, sonuncu bu pandemiya ilə bağlı ərzaq yardımlarında Hacıraov şəhərin bir neçə böyük supermarketində pulsuz çörəyin davamlı olaraq ehtiyac sahiblərinə dağıdılmasının təşkilini öz üzərinə götürmüşdür. Rauf bizim gücümüzdən, bizim təpərimizdən qopan bir hissə idi ki, bizim hamımızı deyim, çöşdürdü onun şəhid olma xəbəri. Tək təsəllimiz şəhadəti ilə Allahın ən ali məqamına uzalmasıdır. Başqa bizim üçün heç bir şey onun yoxluğunu təsəlli eləyə bilməz. Şəhid Raufun dəfni xarici bir öyrəniləsi bir, necə deyim, nüanslarla dolu bir tarixi bir hadisə idi. Şəhid Raufun cənazəsinin qarşılanması, onun dəfninin təşkili, dəfnində iştirak edən izdiham, o izdihamın milli, dini kimlikləri, bunlar hamısı bir Azərbaycan oğlunun necə yaşamalı olduğuna yəni o suallara cavab verən bir tarixi hadisə idi ki, onu hər zaman rəhmətlə anacağıq.